üç yerdə yatmaqdan Allah nifrət eləyir. Birincisi, əgər kim zikir, elm məclisində yatarsa, Allah o insanları nifrət eləyir. Bu cür yuxudan Allahdan nifrət eləyir. Ona görə mürgüləmək lazım deyil. Allah anıldığı məclislərdə, zikir olunduğu məclislərdə, xeyr anıldığı məclisdə mürgüləməməlisən. Nə tər oturursan, elə qalıqmalı deyirsən, faydalanmalısan. İkincisi, sabah namazından sonra və yaxud yastı namazından, işə namazından qabaq yatmağı Allah da sevməz. Üçüncüsü, fərz namazında yatmağı. İnsan yatır gün çıxana kimi. Səhər namazını gün çıxandan sonra qılır. Yatır, zöhrü keçirir, ilkindi ilə barabar qılır. Deməli, üç cür yuxunu Allah da sevməz. Nəyə görə bu mövzunu gətirdim, bu mövzuya birləşdirdim? Çünki bu üç cür yuxu insanı elmdən yayındırır. Əgər insan elm məclisində yatarsa, mürgüləyərsə, bu insan məhrum olur. Əgər bir insan xeyir vaxtı, yəni səhər namazından sonra yatarsa, elm alınan vaxtı elm almaqdan məhrum olur. Eləcə də rızqı qazanılan vaxtı rızqı qazanmaqdan məhrum olur. Kim yastı namazından, işə namazından qabaq yatarsa, o insan sonra işə namazından sonra yata bilməz. Gecə səhərə kimi oyaq durar, sonra səhər namazından sonra yenə yatmaq məcburiyyətində qalar. Bu insan yenə elmdən məhrum olmuş olur. Və kim fərz namazına yatarsa, o insan ağırlaşar. O insanda itaətə rəğbət azalar, özündə ağırlıq hiss eləyər. Ona görə insan, mümin insan fərz namazını gözəl şəkildə əda etdikdən sonra içində rahatlıq və yüngüllük hiss edir. İxlasla.com saytı tərəfindən təqdim olundu.